Belə, səni bölməlmə. Sinifdə şagird yoldaşına bullying edərsə, nə edərik? Necə reaksiya verərik? Hə, sinifdə əgər ki, şagirdlər bir-birlərində, yəni sinifdə bullyinqə rastlaşaramsa, mütləq şəkildə hər bir şagirdlə fərdi söhbət apararam. Həm bullyinqə məruz qalana, həm də bullying edən şagirdlə ətraflı söhbət apararam, araşdıraram və psixoloqa məlumat verərəm bu barədə. Birgə söhbət apararıq. Bu haqda valideynlərə də məlumat verərəm, amma hər birinə fərdi şəkildə məlumat verərəm ki, çünki istəmərəm ki, qrup şəklində olsun. Amma bullying haqqında da şagirdlərə ümumi məlumat verərəm ki, belə bir şeylər ola bilər, bunlar doğru deyil. Yəni şagirdləri də bu haqda maarifləndirərəm. Amma ünvanlı şəkildə yox da, sadəcə məlumat xarakterli. Bəli, yəni ümumiyyətlə əvvəldən bizim o profilaktik tədbirimiz deyək də, yəni ki, qabaqlayıcı tədbirimiz olmalıdır. Maarifləndirici söhbət eləməliyik ki, bullying hadisəsi baş verməsin. Yəni bir neçə strategiyalar var. Mənəvi dəyərlərin formalaşması, emosional intellektin formalaşması, valideynlə maarifləndirici söhbət, şagirdlə maarifləndirici söhbət, psixoloqla əməkdaşlıq. Yəni bunların hər birisi bullyingin qarşısını almaq üçün həyata keçirdiyimiz strategiyalardır. Düz deyilmi? Səni bölməlmə. Bəli. Burada hər iki tərəflə doğru vurğuladınız. Yəni hər iki tərəflə söhbət aparırıq. Bullyingin növləri də var da, psixoloji olaraq şiddət ola bilər, həm fiziki də şiddət ola bilər burada. Yəni hər bir var sözlə də bullyinqə məruz qoya bilər. Çünki elə bir sözlər deyə bilər ki, uşaqlarda müəyyən bir travmaya gətirib çıxardar, intihara gətirib çıxardar. Yəni bunların qarşısı daima alınmalıdır. Bəli, doğrudur. Yəni hər iki tərəflə söhbət aparırıq. Bu istəyir bully ilə, istəyirsə də bullyingə məruz qalmış şagirdlə. Yəni hər zaman bizə güvənəcəyi mövzusunda özgüvən hissini yenidən bərpa etmək üçün söhbət aparırıq. Valideynlə də mütləq şəkildə əməkdaşlıq edib maarifləndirici söhbət aparırıq. Psixoloqa da müraciət eləyə bilərik. Digər şagirdlə də mühakimə etmədən, yəni bully ilə də mühakimə etmədən danışırıq. Ola bilər ki, yəni çox vaxtı bullylərin özü də vaxtı ilə zamanında fiziki və yaxud da ki, psixoloji şiddətə məruz qalmış uşaqlardır. Düz deyilmi? Ona görə də hər iki tərəflə söhbət aparırıq. Bəli. Müəllim hər zaman özünü şagirdlərə elə təqdim etməlidir ki, şagirdlər müəllimə hər zaman güvənsinlər və onlarda inam hissi yaratsın ki, müəyyən qədər, məsəl üçün də şagirdlər haqqında olan şəxsi söhbətləri heç bir şagirdlə bölüşməsinlər. Çünki uşaqlar müəllimə inandıqca elə bir xırda bir problem yarandıqda da şagirdlər müəllimə yaxınlaşırlar. Əgər ki, müəllim onu öhdəsindən gəlmirsə və yaxud da onun dediyi söhbəti hər hansı bir yerdə aşılırsa, şagird həmin müəllimdən uzaqlaşır artıq, güvən hissini itirir. Amma müəllim hər zaman bu güvən hissini qoruyub saxlamalıdır, mən düşünürəm ki. Bəli, doğrudur, tamamilə doğrudur. Sinifdə, yəni buna sağlam psixoloji mühit deyirik, dəstəkləyici mühit deyirik. Doğrudur. Meyar nədən çıxarılır? Səni bölməlmə. Qiymətləndirmə meyarı da. Qiymətləndirmə meyarı təlim məqsədindən çıxardılır, məqsəddən çıxardılır, alt standartdan çıxardılır və ona uyğun dərs keçirilir, motivasiya keçirilir, daha sonra... Bəli, yəni ki, sualımız nə idi? Qiymətləndirmə meyarı nədən çıxarılır? Təbii ki, təlim məqsədlərinə. Yəni, bugünkü məqsədimiz nədirsə, şagirddə hansı biliyi, hansı bacarığı formalaşdıracaqsa, həmin bilik və bacarığı da ölçürük də, düz deyilmi? Meyar ölçü deməkdir, ölçmək deməkdir. Yəni, şagirdin bilik və bacarıqlarının ölçülməsi. Və nə zaman deyirsiniz qiymətləndirmə meyarlarını şagirdlərə? Ümumiyyətlə qiymətləndirmə meyarlarını şagirdə hər gün, yəni ki, formativ qiymətləndirmə zamanı hər zaman konstruktiv rəy veririk şagirdlərə ki, ümumiyyətlə şagirdlər bilsinlər ki, nəyi bilirlər, nəyi
nədə çətinlik çəkirlər və onları aradan qaldırmağın müəyyən yollarını da izah edir müəllim. Yəni bu amma hər zaman biz rəy verməliyik. Hər zaman yəni qiymətləndirmə meyarını bildirməliyik şagirdlərdə hər mövzuda, hər dərsdə. Yəni Bilmirəm, dərsin fikrim tam izah əvvəlində, edə daha çox əvvəldə deyirik qiymətləndirmə meyarını şagirdlərə. Çünki yəni şagird artıq bilir ki, sonda onların hansı bilik və bacarıqları ölçüləcəkdir. Nəyə diqqət yetiriləcəkdir. Aydındırmı? Məsəl üçün bu gün ibtidai sinifdə şagirdlərdə deməli vurma bacarıqlarını, 2 rəqəmli ədədin 1 rəqəmli ədədə vurma bacarıqlarını formalaşdırırıq. Deyirəm ki, uşaqlar, bu gün dərsin sonunda siz 2 rəqəmli ədədi 1 rəqəmli ədədə həm sətir şəklində, həm sütun şəklində vursanız, yəni ki, bunu bacarsanız, təbii ki, bu sizin üçün çox müsbət haldır və yaxud da ki, bu məqsədə çatmış olduğunuzu göstərəcəkdir. Təbii ki, artıq şagird məsələ həll edərkən sırf həmin bacarıqları üzərində neyinir? Çalışır. Ona görə də qiymətləndirmə meyarını dərsin əvvəlində şagirdlərə bildirmək lazımdır. Bəli. Bəs sizin fənninizin məzmun xəttləri hansılardır? Musiqi aləmi, emosional dəyərləndirmə və musiqi fəaliyyəti. Bəli, doğrudur. Məzmun xətti nə zaman dəyişir? Sənubər müəllim? Məzmun xətti dəyişmir. Bəli. Eyni fənnin daxilində heç vaxt dəyişmir. Heç vaxt dəyişmir. Doğrudur. Bəs risk qrupuna daxil olan uşaqlar hansılardır? Risk qrupuna daxil olan şagirdlər əsasən valideynlərindən hər hansı birini itirmiş və yaxud da ki, hər ikisini itirmiş şagirdlər bura risk qrupuna daxil ola bilərlər. Bu zaman şagirdlərdə məsəl üçün sağlamlığı ilə yaranan problemlər varsa, bunlar risk qrupuna daxildirlər. Məsəl üçün də Down sindromlu olan uşaqlar var, epilepsiyası olan uşaqlar, autizm olan uşaqlar var ki, bunlar risk qrupuna daxil olan uşaqlardır. Və yaxud da ki, davranışında problem, yəni pozuntu olan şagirdlər var ki, bunlar da risk qrupuna daxil olan uşaqlardır. Bəli. Zərərli vərdişləri olan uşaqlar. Zərərli vərdişləri olan və yaxud məktəbə uyğun olmayan məsəl üçün özü ilə nələrsə gətirə bilər. Bunlar da risk qrupuna aid olan uşaqlardır. Yəni bunları da qeyd etmək. Yəni valideynin nəzarətindən uzaqda qalan uşaqlar. Məsəl üçün valideyn işdə olur, çox zaman yəni ki, işdə olur, övladı ilə məşğul ola bilmir. Bunlar da risk qrupuna daxil olan uşaqlar hesab olunur. Çünki uşaqlar sərbəst qalırlar və daha çox müsbətə yox, mənfiyə köklənirlər və bu mənfi ilə bəzən özlərini təsdiq tapmağa çalışırlar. Onu ilə özlərini daha güclü hesab edirlər, amma lakin bu onları uçuruma aparır. Bunu da müəllim vaxtında hiss etməli, qarşısını almağa çalışmalı, valideynə xəbər verməli, psixoloqla danışmalı, mütəmadi olaraq uşaqla, psixoloqla, valideynlə əməkdaşlıq etməlidir ki, bu uşaqları vəziyyətdən bu vərdişlərdən uzaq tutsun. Yəni ki, onların digər uşaqlara nisbətən risk qrupuna daxil olan şagirdlərin problemlərlə üzləşmə riski daha çoxdur, düz deyilmi? Ona görə də bəli, yəni risk qrupuna daxil olma şagirdi təcrid etmə, digər uşaqlardan ayırma deyil. Sadəcə həmin uşaqları tanımaq, mütəmadi şəkildə o uşaqlarla işləmək, dəstək olmaq deməkdir. Yəni bunun üçün elə uşaqlar var ki, özünə qapanır. Yəni bu uşaqların ünsiyyət bacarığında da çətinlik çəkilir. Bunlar risk qrupuna daxil olan məncə uşaqlar olar. Çünki məsəl üçün onu da aradan qaldırmaq lazımdır. Çünki özünə qapandıqca birdən intihara məruz qalar, belə fikirlər gələ bilər. Məsəl üçün elə şagirdlər var ki, sinifdə ki, çəkdir. Yəni heç kimlə danışmır. Heç kəslə, nə yanındakı yoldaşı ilə, nə dostu var, nə rəfiqəsi var, heç kimdən ünsiyyəti yoxdur. Yalnız məktəbə gəlir, məktəbdən gedir və onların təlim nəticələri də zəif olur. Deyim ki, müsbət olur, xeyr. Çünki onların fikri bir yerə köklənə bilmir, dağınıq olur. Çünki özüm bu şagirdlərlə üzbəüz rastlaşıram ki, elə şagirdlər var ki, sinifdə ki, onlar təkdirlər.
Mən onlara nə qədər çalışıram ki, məhz qrup işi verim onlara ki, əməkdaşlıq etsinlər. Görürəm qrup işdə dayana bilmirlər. Başlayıram cütlərlə iş verirəm onlara ki, bəlkə yanındakı ilə söhbət etsin, ünsiyyət qursun ki, mən o şagirdi qazanım. Bəli. Daha sonra qrupa qoşuruq ki, o uşaqlar təklikdən uzaq düşsünlər ki, tək qalmasınlar. Bəzilərini təklikdən uzaqlaşdırırıq mən, bəzilərini tək salırıq ki, birtəhər bunlar yola verir. Onlar bilirsiniz necədir? O şəxsiyyət tiplərindən asılıdır. Elə uşaqlar ki, fərd daxilidir, elə uşaqlar ki, şəxslər arası intellektə malik olan uşaqlardır. Yəni bəziləri ünsiyyəti daha çox sevir, bəziləri isə sevmir. Yəni ki, bunları da dərsdə təbii ki, nəzərə almalıyıq. Risk qrupuna daxil, yəni əsas sualımız buydu da, düz deyilmi? Yəni bu uşaqlarla da daimi şəkildə işləmək lazımdır. Belə Sənibər müəllimə, çox sağ olun, təşəkkür edirəm. Siz özünüzü təqdim etmişdiniz. Mən özümü yox müəllimə təqdim etməmişdim. Gələn dərs sizdən götürəcəm özünü təqdim etməni. Yaxşımı? Tamam, müəllim. Yazılı formada da yazmışam. İstəsəz göndərərəm sizə. Aha, oldu. Göndərəsiz, baxaram. Lazım gələrsə. Aha, şəxsiyyətə bir iki də sözüm var idi sizə. Onları da yazacağam. Oldu. Soruşaram Oldu. onları. Oldu. Çox sağ olun. Yazarsınız. Təşəkkür edirəm. Sağ olun. Sonra Təranə müəllimə. Bəli, eşidəmədim, axşamınız xeyir. Axşamınız xeyir. Təranə müəllimə, hiperaktivlik nədir? Yəni həmin şagirdlərlə də necə işləyirsiniz? Hiperaktivlik dedikdə həmin şagirdlərdə diqqətin uzun müddət bir yerdə cəmlənə bilməməsi, bir məkanda uzun müddət sabit vəziyyətdə dayanmayıb, belə hərəkətlər etməkdir. Ondan sonra deməli bu uşaqlarda tapşırıq yarımçıq saxlamaq, o ünsiyyət qurmaqda çətinlik çəkmək. Bunlar demək olar ki, hiperaktivlik əsasən davranış pozuntusudur. Həm psixoloji və deməli nevroloji bir pozuntudur. Hiperaktiv şagirdlərlə işləmək üçün nə edirəm? Deməli, onları birinci növbədə müəllimin diqqətlərinin yayılmaması üçün öncəliklə, yəni qarşımda əyləşdirərəm ki, diqqətləri yayılmasın. Onlar yüksək enerjiyə malikdir. İkinci növbədə onların enerjisini normal istiqamətə yönəltmək üçün onlara sinif daxilində bir tane fəaliyyətlər tapşırırım. Məsələn, sinifdə resursların paylanmasıdır, lövhənin silməsidir, bunlara tapşırırım. Sonra onların hər anda, hər nöqsanına görə mühakimə eləmərəm. Hər hansı bir kiçik qaydaya əməl elədiyi halda belə onlara konstruktiv rəy verib, onu dəyərləndirərəm. Eyni zamanda valideynin də əməkdaşlıq edirəm valideynlə ki, evdə də bu prosesə davam eləsin və onları mümkün qədər diqqətlərini dərsdə cəlb edib, normal fəaliyyətə qoşmağa çalışarım. Bəli, doğrudur. Yəni ki, hiperaktiv şagirdlər həddindən artıq çox hərəkətli şagirdlərdir. Yəni ki, tək hərəkətlik yox, həm də diqqət əskikliyi var bu uşaqlarda. Yəni diqqəti davamlı deyil. Yəni ona görə də bu uşaqları ön sırada əyləşdirmək daha yaxşıdır. Çünki diqqətləri yayılmasın. Bəli, tapşırığı verəndə də, yəni mürəkkəb tapşırıqları hissələrə bölüb versək daha yaxşı olar. Hərəkətli fəaliyyətlər doğru vurguladınız. Yəni vermək təbii ki, yəni daha sərfəlidir, daha effektivdir. Bəs sinifinizdəki şagirdi erkən nigaha cəlb edərlərsə nə edərsiniz? Yəni bu xəbəri, bu məlumatı almısınız? Yəni nə edərsiniz? Mən belə bir məlumat alaramsa, sinifindəki şagird erkən nigaha cəlb olunur. Birinci növbədə bu məlumatın doğru, yanlış olmasını araşdıraram. Tam əmin olarım ki, bu doğru məlumatdır, yoxsa yanlış məlumat. Əgər məlumat doğru məlumatdırsa, birinci növbədə həmən şagirdin özü ilə fərq söhbət etməyə çalışaram ki, görək bu hal onun xüsusi vəziyyətinə necə təsir göstərir. Əgər təsdiqlənərsə, sonra mən deməli bu tək həll olması məsələ deyil, məktəb rəhbərinə xəbər verirəm və onun ailəsi ilə görüş təşkil edərəm, deməli rəhbərlik iştirakı ilə və psixoloqla birlikdə ailəsini, onun valideynlərini başa salmağa çalışaram ki, şagirdin dərsdən yayılması, erkən nigaha cəlb olunması bu cinayət xarakterli bir haldır. Yəni 18 yaşına çatmayan şagird nigaha cəlb oluna bilməz. Əgər valideyn bundan nəticə çıxarmazsa, deməli onda məktəb rəhbərlik iştirakı ilə xarici qurumlara deməli məlumat verirlər. Deməli bu halın qarşısını hər cəhdlə almağa çalışarıq ki, belə bir hal baş verməsin məktəbimizdə. Bəli, doğrudur.